Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2024-cü ildə sosial xarakterli güzəştlər vasitəsilə əhalinin vergi yükünün azaldılması nəzərdə tutulur. Oxu24.com bu barədə Maliyyə Nazirliyinə istinadən xəbər verir. Məlumata görə, hədiyələrin və təhsil haqlarını ödəmək üçün maddi yardımın bir dəfəlik müavinətin dəyərinin gəlir vergisindən azad olunan hissəsinin 1000 manatdan 2500 manata qaldırılması. Fiziki şəxs olan istihlakçıların ödədiyi ədvinin geri qaytarılmasına görə əldə olunan gəlirlərin rəsmi şəkildə vergidən azad edilməsi nəzərdə tutulur.